Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Gürcüstanda 4411 yeni koronavirusa yoluxma halı aşkarlanıb. Bu barədə məlumat hökuməti stopcovid.gov xüsusi saytında yenilənib. Son 24 saat ərzində ölkədə 2896 nəfər sağalıb. Bir gündə 29 pasiyent koronavirusdan vəfat edib. 24 saat ərzində ölkədə 53700 test, o cümlədən 33678 sürətli antigen testi, 20222 PCR testi aparılıb. Zərər çəkənlər gecə saatlarına qədər Köhnə Tbilisi bölməsinin ikinci bölməsindəki QGL-yə klinikası ilə bağlı dindirildilər. Vətəndaşlar Tbilisinin Cavaxışvili küçəsindəki QGL-yə klinikasında qrip peyvəndi əvəzinə C vitamini vurulduğunu iddia edirlər. Zərər çəkmişlərin dediyinə görə 4 komponentli qrip əleyhinə peyvənd vurmaq üçün klinikaya getdilər və peyvəndin qablaşdırılmasını göstərilməsini istədikdə tibb işçiləri tərəfindən bu təklif rədd edildi. Xəstələr qeyd edir ki, şikayət etdikdən sonra klinika nümayəndələri dərhal binanı tərk ediblər. Tənzimləmə qurumu QGL-yə klinikasının immunizasiya üçün uyğun olmadığını və müvafiq sertifikata malik olmadığını söyləyir. Seçkilərə 10 gün qalmış müxalifətin yaratdığı koalisiya kabineti bəzi müxalif siyasətçilər tərəfindən qələbəyə doğru addım kimi qiymətləndirilir. Onların fikrincə, əhali müxalifətin bir-biri ilə əməkdaşlıq edə biləcəyini və ümumi maraqlara diqqət yetirə biləcəyini göstərdi. 5 partiyalı koalisiyanın nümayəndələri biliklərinin müxalifət tərəfdarlarının tələblərinə uyğun qurulduğunu və bir nəfərlik hakimiyyətə son qoymağa xidmət etdiyini söylərlər. Milli Hərəkatın sədri və Tbilisi Merliyinə namizəd Niqa Melya dünən axşam koalisiya komandasını təqdim etdi. Müxalifətin koalisiya kabinetinin namizədliyini hakim komandada qiymətləndirirlər. Əksəriyyət üzvlərinin fikrincə, Milli Hərəkat bu addımla çətin keçmişdən ayrılmağa çalışır, lakin qeyd olunan koalisiyanın yeni bir elektorat qurma ehtimalı daha azdır. Gürcü arzusunun üzvləri hazır ki, koalisiyanın uğursuzluğa məhkum olduğunu söyləyirlər. Koalisiya kabinetinə Birləşmiş Müxalifətin nümayəndələri bugündən aktiv seçki kampaniyasına başlayacaqlar. Onların fikrincə, koalisiya hökuməti ilə bağlı məlumatlar Gürcüstanın hər yerində əhaliyə çatdırılacaq. Milli Hərəkat Niqa Melyan əhalisinin sosial şəraitinin yaxşılaşdırılması ilə bağlı seçki qabağı mesajlarını seçki qabağı kampaniyanın vacib bir hissəsi hesab edir. Bəzi müxalifət nümayəndələri müxalifətin mesajlarını yalnız vəd olduğunu düşünür. Gürcü arzusu özünü idarə etmə seçkilərinin ikinci turuna hazırlaşır. Əksəriyyət üzvlərinin fikrincə hakim komandan liderləri bütün bələdiyyələri ziyarət edəcək və yerlilərin problemləri ilə yerində tanış olacaqlar. Gürcü arzusu üzvləri özünü idarə etmə seçkilərinin ikinci turunda inandırıcı bir qələbə qazanacaqlarını iddia edirlər. Mikhail Saakashvili'nin xəstəxanaya getməsi ilə bağlı məlumata gəlincə, o xəstəxanaya getməyə hazırdır, lakin həddindən artıq etiraz forması aclığı dayandırmayacaq. Bu barədə Gürcüstan keçmiş prezidentin şəxsi həkimi bildirib. Lazım gələrsə, Saakashvili xüsusi penitensiyar xidmətin 18-ci tibb müəssisəsinə yerləşdiriləcək. Ədliyyə Nazirinin sözlərinə görə aclıq çəkən xəstənin sağlamlıq vəziyyətini idarə etmək üçün tibb müəssisəsi tam işlək vəziyyətdədir. Rustavdakı 12-ci cəza çəkmə müəssisəsində olan Gürcüstan 3-cü prezidenti 21 gündür ki, aclıq aksiyası edir. Bu siz 12.00 üçün çatdıracağım son xəbəri də sizinlə 15.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.